Hər vaxtınız xeyir. Mən buradan müraciətim Ədliyyə Naziri Fikrət Məmmədovadır. Fikrət Məmmədov, mən bir vətəndaş kimi 4 gün bundan qabaq telegram vurmuşam Udemleyinə ki, mənim ərzəmə cavab verilsin. Şikayətçilərin ərzəsinə cavab verilsin. Və burada bizim şikayətimiz Ağır Cinayətlər Məhkəməsinin hakimi Hüseynov Telmandandır. Hüseynov Telman. Deməli, özünə hakim adı deyən Hüseynov Telman sizin təyininizlə, təyinatınızla oturublar onlar orada. Və ona görə birbaşa sizə müraciət edirəm. Mən sizə müraciət edib deyirəm ki, baxın, birinci hazırlıq məhkəməsində, hazırlıq məhkəməsində 3 dənə stansiya keçən, deməli, Daxili İşlər Nazirliyinin müstəntiqləri 4 dənə, 5 dənə dəyişibdir və mənim şikayətlərimdən sonra ədalətli baxıbdır. Hansı ki, Daxili İşlər Nazirliyində Cəmşid deyilən, Abdullah deyilən müstəntiqlər mənim verdiyim, bizim verdiyimiz sübutları protokollaşdırmırmışlar. Biz də bilmirdik bunu ki, protokollaşdırmalıdır. Biz elə kopyasını çıxardıb aparıq veririk, səs yazılarını diskə vurub aparıq veririk. Sonra deyir, sizin sübutunuz yetərli deyil. Yetərli deyil. Elə oldu ki, mən şikayətlərimi hamısını göndərdim. Korrupsiyaya göndərdim, prezident aparatına göndərdim. Daxili İşlər Nazirliyinə göndərdim. Prokurorluğa göndərdikdən sonra məni qəbul eləyiblər. Qəbul elədi, baxıblar ki, mənim sübutlarım yetərlidir. Daha doğrusu, bizim sübutlarımız yetərlidir. Ondan sonra cinayət işi açılıb. Və cinayət işi açıldıqdan sonra təyin ediblər həmin o Cəmşidi. Cəmşid hansı ki, düz baxmadıqdan sonra yenidən o Leylanın hansı ki, təqsirləndirilən şəxs qismində səs yazıları çıxıb ortaya ki, mən müstəntiqə. Onu da göndərmişəm, çaplayıb, çap eləyib, hamısını göndərmişəm. Bax, bunların hamısında onun səs yazıları və orijinalı durur, səsi durur. Ki, bəs müstəntiqlə danışmışıq, biz həll eləyəcəyik, zərər çəkmişlərə bir qoz. Qozu başa düşdük. Çünki şərəfsizlər hələ məmurlar, şərəfsiz məmurlar oturubdur bu stollarda. Bundan sonra zəng elədik Daxili İşlər Nazirliyinə şikayət etdikdən sonra qərar... Bizim işimizə ədalətli baxıldı və təyin edilədilər bizim üçün Ramin Əliyevi. Ramin Əliyevi təyin etdikdən sonra bizi çağırdı, hamımızı, bütün sübutlarımızı protokollaşdırdı. Və biz ona deyəndə ki, şahidləri çağırın, dedi, bunlar yetərlidir. Bunlar indiyənəcə niyə verməmişdiniz? Dedi, biz hamısını vermişik, amma nə üçünsə işdə yoxdur. Prokurorluq da bizə dedi ki, sizin bəs sübutlara işin içində işdə yoxdur. Cəmşid deyilən mayor... Köpürəm onun mayor bliçkasına. Bütün sənətləri aradan çıxardırmış. Sonra bu Əliyev Ramin hamısını bir protokollaşdırandan sonra bax buradadır. Buradadır, sübutlarım buradadır. Hamısı, baxın, hamısı sübutlardır. Hamısını və işi tamamladı. İşi tamamlayıb prokurorluqdan keçdi. Prokurorluq bunu təqsirləndirilən şəxs kimi axtarışa verdilər. Adam yox idi. Adam yox idi ortalıqda. Təqsirləndirilən şəxs gələndə də izahat verməyə Cəmşid müstəntiqlə gəlirmiş. Gəl, təsəvvür edin. Cəmşidlə müstəntiq. Bunun ənnağı adlı, 6 saylı vəkili gəlmirdi. Müstəntiq gəlir. Çünki alıb yiyən kimdir müstəntiq. Elə oldu ki, bu stansiyalardan keçdi. Prokurorluq da buna sanksiya verdi. Və hakim, Nizami rayonu hakimi, Nərman Mehdiyev işə orada ucaq baxdılar və təsdiq tutuldu, o adam tutuldu. Tutulduqdan sonra təsdiq elədilər ki, bu şübələndə yataraq məhkəmə istintaqı getməlidir. Arvadını mənim biz şikayətlər gedəndən sonra Leylanı neçə dəfələrlə yığıblar ki, gəl, gəlmirdi ki, gəl koronayım, yalandan küçədə gəzir, şəkillərini atıram müstəntiqə ki, qardaş bu küçədə gəzir, hansı koronadan danışırsan. Şey eləyir, dabiyənisi qalxıb, güya şəkəri var, güya cəhənnəmə şəkərim var, cəhənnəmə nəyim var. Belə humanistsiz, belə humanistsiz bu boyda qadınları, zatları tikə-tikə eləyib atırsınız az qala qırağa. Nə hansı humanistlikdən danışır, sizdə qəlb var, vəhşilər. Gəlibdir, deməli, Nərman Mehdiyev təsdiq elədi. Təsdiq elədi ki, bu qalmalı içərdə cinayət tamamlanıb məhkəməyə getməlidir. Bu qədərdir, getdirək bunların vəkilləri haqlarıdır. Verdilər apellyasiya məhkəməsinə ki, ev dustaqlığına çıxardılsa, ev dustaqlığına çıxardılsa, apellyasiya da rədd elədi bunu və iş tamamlandı, işlə tanış oldular, ittiham falan filan, mən bilmirəm o xırdaçılıqların. Və göndərildilər hara? Göndərdilər ağır məhkəməyə. Ağır məhkəmə Hüseyin Telman təyin olub, birinci gündür hazırlıq məhkəməsidir.
Belələri göstərir. 4 dənə iş var. 4 dənə müstəntiqdən çıxmışsınız. Belə görürəm pullusuz. Vəkil tutun. Ay mən şərəfsiz. Mən niyə vəkil tutmalıyam? Mənim savadım sənə o pul çatdıran vəkillərdən qat-qat artıqdır. Qat-qat artıqdır. Gördü ki, mən deyirəm ki, mənə vəkil gərək deyil. Mən sözün düzün demək üçün mənə heç bir vəkil lazım deyil. Əgər vəkil lazımdır ki, sizə yalnız nəyəsin, sən məni çıxartdı zaldan. Sən məniyə çağırmısan vəkil? Mənə niyə bildiriş verib çağırmısan? Şov yaradırsan ki, mən ədalətliyəm, ədalətinizə tüpürüm sizin. Gəlik buradan, çıxmışam, telegram vurmuşam ki, kopyaların, ki... Biz bax bu əsasda, bu adamın xətti iləndir, bu səs yazılarıdır. Bəs burada Telman Hüseynov hansı maraq altında humanistliyi göstərir? Hansı maraq altında? 2 gün, 3 gün bundan qabaq Ənnağı vəkillə görüşüb. Maraqlıdır. Ay Telman Hüseynov, özünə güvənən hakim. Sən haçandan çıxıb ki, tərəflərlə hakimin görüşü var? Haçandan çıxıb? Fikrət Məmmədov, mən sizə telegram vurmuşam. Əgər sizin qulağınız eşitmirsə, o qulağı kəsin. Biləkarsız. Yox, əgər qulağınız işləmirsə, gözlərinizi açın. Gözlərinizi açın. 3 dənə stansiya, prezident aparatına, korrupsiyaya qarşı. Bildirmişəm, korrupsiyanın rəisi. Adınızı bilmirəm. Çünki mənim elə də çox işim sizlərdə olmayıb. Bir atamla bağlıdır. Bir də ki, bu. Mənim marağımdadır. Mənim marağımdadır. Bu hakim hansı maraq altında şeyi təmin edir ki, çölə çıxmalıdır və iş ibtidai istintaqa getməlidir. Bəyən bu qədər yetəri deyil. Niyə bunu siyasiləşdirirsiniz? Niyə siyasiləşdirirsiniz? Fikrət Məmmədov, sənə telegram vurmuşam. Kör gözlər bas, bax. Mən bunu sənə vurmuşam, bilirsən niyə? Ki, sabah əlimdə sübut olsun, prezident aparatının qabağına gedəm. Digər stansiyalara bildirəm ki, kör olub mənim ədliyə nazirim. Hansı maraq altında siz yalandan humanistliyə eləyirsiniz? Bəsdirin, yalandan siyasiləşdirirsiniz ki, saxtadır qollar, saxtadır yazılar. Mənim bu yazını, bax, bunu bir üzünü mənim xəttimdir. Bir üzünü ikimizin də xəttidir Leyla ilə. Abdullah və Leyla ilə təqsirləndirilən şəxslə. Çox maraqlıdır. Bunu əldə eləmək üçün mən silah mı dayamışam? Bunu sən ləğv edirsən ki, bu saxtadır. Bu saxtadır Leyla'nın xətti. Birincidir, ikinci mənim xəttimdir. Bu necə ola bilər, saxta ola bilər? Sənin Telman Hüseynovun hansı ağlı ilə, harada çağılı, başda çağılı bunu... Hüquq ağlı ilə bunu dərk eləməlidir. Deməli, bu başqa ağlından düşür. Bunu dindirən puldur. Şərəfinizi satmayın. Ədalət istəyirəm. Bəsdirin bu vətəndaşları bu günə qoydunuz. Bəsdirin bir qeyrətliyi eləyib bizi bir qeyrət günə qoydunuz. Millət olaraq bəsdirin əzdiniz bizi. Mən sizə nə uşaq pulu istəyirəm, nə analıq haqqımı istəyirəm, nə vətəndaşlıq hüququmu istəyirəm. Mən sizdən... Ədalət, sizi ora otuzduran otuzdurub ki, bu ədaləti bərpa edin, mənim sübutlarım var, şər atmıram. Yalandan demin ki, müstəntiq məndən qorxub belə eləyib, prokuror məndən qorxub. Siz kimsiniz, siz adamlardan qorxansınız ki, bunları eləyirsiniz. Siz adamdan qorxansınız, qorxan olsaydınız 2 il, 5 ay mən sizin rayonlarda ora bura gəzə-gəzə sübutlarımı göstərirdim. Hansında da ürək ağrı tapmışam sizdə, bəsdirin. Təqdir üçün qutdalanmayın. Bəsdirin, başı bağlı demirsiniz. Başı açıq demirsiniz. Dalı açıq demirsiniz. Üzü bağlı demirsiniz. Hamınız əyirsiniz. Bəsdirin üçün ürəyim dözmür. Oğraş yığın olmayın. Kişi olun. Ədalətli olun. Siyasiləşdirməyin mənim işimi. Bir qeyrət deyələməyin. Qeyrətimizi sındırmayın.